Salam, hey vaxtınız xeyir olsun. Kanalıma dəyər izləyiciləri, hörmətli müəllimlərimiz, xoş gəldiniz hər biriniz kanalımda. Ümid edirəm ki, hər biriniz yaxşısınız. Mən Gülşən Həşməba. Bu gün sizlərə Quryqulumdan Şərqasi imtahanında müəllimlərimizin qarşısına çıxmış model tip testlərini təqdim edəcəm. Qeyd etdim ki, hər gün kanalımda sizlər üçün bu tip ödənişsiz izahlar paylaşılır. Məs bu izahlardan xəbərdar olmaq istəyirsinizsə mütləq şəkildə kanala abunə olun. Baxın elə aşağı hissədə Gülşən Həşməba yazılıb. Onun sağ tərəfində qırmızı rəngdə abunə ol var. Həm abunə ola toxunursunuz və izahlar sizə kanalda paylaşılan zaman bildiriş formasında gəlir. Qeyd etdim ki, izahlar bizim tamamilə təmannasız formada paylaşdığımız testlərin izahıdır ki, həm kurikulumdan, həm Azərbaycan dilindən sizlərə nələr isə öyrətməyə çalışıram. İnşallah ki, izahlarımın da faydasını görürsünüz. Bundan əlavə qeyd etdim ki, Yox, əgər siz bizim sistemli dərslərimizə qoşulmaq istəyirsinizsə, ə, bilirsiniz ki, artıq az bir zamanımız qalıb. Az bir zaman ərzində sistemli şəkildə qoşulub öyrənmək istəyirsinizsə, 055 280 59 24 nömrəsi ilə əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyat ata bilərsiniz. İndi isə gəlin başlayaq suallarımızın izahına. Demək, birinci sualımızda bizə deyir ki, miq imtahanının müsahibə mərhələsində fizika fənnindən müsahibə verən namizəd belə bir ə, sual verilir. Ə səfəvilər dövlətinin yaranmasından suqutuna kimi nə qədər vaxt keçmişdir. Suallı eşidən namizəd bu vəziyyətdə səbir və təmkinlə olan ə, onlara ə, konstruktiv cavab verir. Ə, bu situasi qolmanın ə, emosional zəka nəzəriyyəsinin hazır komponentinə uyğun gəlir. Məmmə fikr verin. Burada deyir ki, ə şagird qoy bunun altına xətt çəkə səbir və təmkinlə yadınızda saxlayın səbir və təmkinlə bir işi səbrlə və təmkinlə düşünərək edirsənsə bu olacaq özünü idarə etmə yəni bu insan özünü düzgün idarə etməyə bacaran şəxsdə a variantı bax sualı bir daha oxuyuram miq imtahanının müsahibə mərhələsində fizika fənnindən müsahibə verən namizədə belə bir sual verilir Əsafəblər dövlətinin yaranmasından süqutna kimi nə qədər vaxt keçmişdi? Sualı eşidən namizəd bu vəziyyətdə səbir və təmkinlə onlara konstruktiv rəy verir. Yəni bu şəxs özünü idarə etməyi bacaran şəxsdir. Səbir və təmkinlə bunu bir növ hesablayır, düşünür, xatırlayır və qarşındakı şəxsə cavab verir. Doğru cavabımız A variantı. Keçə növbəti sualımıza. Aha, hə, növbətsə o bizə qeyd olunub ki, müəllim mövzunu dərsə məqsədinə uyğun tədris edərkən sinifdəki şagirdlərin müxtəlif öyrənmə tərzlərinə malik olduğu üçün dərsi bir neçə müxtəlif yolla izah etmiş olur. Hə indi deyir ki, bizə burada hansı nəzəriyyəçilərimizə aidddir bu fikir? Yəni hər iki nəzəriyyətin fikrinə uyğun gəlir. Baxın, sualı bir daha oxuyuram ki, beyninizdə fikir yaransın. Deyir, müəllim mövzunun dərsin məqsədinə uyğun tədris edərkən, sinifdəki şagirdlər müxtəlif öyrənmə tərziinə malik olduğu üçün dərsi bir neçə müxtəlif yolla izah edir. Baxın, bir neçə müxtəlif yolla izah edirəmsə, əgər mən sənə hazır cavabı vermirəmsə, sənə bir neçə yol izah yolla izah edirəmsə, bu olacaq scaffolding. Vygotskiyə görə təbii ki, scaffolding Çünki belə bir məsəl var. Mən həmişə deyirəm. Deyir, mənə hazır balıq vermə, balıq tutmağı öyrət ki, sən olmayanda da mən o balığı tuta bilim. Eynən Vygotski nəzəriyyəsində bu məqsədə gəlinir ki, şagirdə hazır bir şey vermə. Ona o yolda kömək ol, dəstək ol. Burada da müxtəlif yol izah edir. Və təbii ki, Vygotskiyə görə scaffoldingdir, Gagnéyə görə dərsin mövzusunu təqdim etməkdir. Niyə? Çünki Müəllim Qanieyə görə, yəni Qaniey nəzərinə görə dərsin mövzusunu təqdim etmiş olur. Amma Vugotskiyə görsə scaffolding, yəni uşağa dəyək olmuş olur. Yəni bir növ burada uşağa yol göstərir. Fasilitator mövqeyində. Fasilitator nədir? Yol göstərən, düzdür? İndi yəni, sualın məzininə baxın. Deyir, müəllim mövzunu dərsin məqsədinə uyğun tədris edərkən sinifdəki şagirdlərin müxtəlif öyrənmə tərzi ilə malik olduğu üçün dərsi bir neçə müxtəlif yolla izah edir. Bir neçə müxtəlif yolla izah edirəmsə, bu olacaq Vugotskiyə görə scaffolding Kanyaya görəsə dərsin mövzusunu təqdim etməyə. Doğru cavabımız D variantı. Keçdaq növbəti sualımıza. Müəllifin müəllifin öz fikrini dinləyicisinə səmərəli şəkildə çatdıra bilməsi hansı bacarığın göstəricisidir? Məmmər baxın, müəllifin öz fikrini dinləyicisinə. Bax burda altından xətt çəkirəm, dinləyicisinə. Yadınızda saxlayın ki, əgər öz fikrini dinləyicisinə Ə, səmərəli şəkildə çatdıra bilməsi deyilsə, bu ə, bir növ belə deyərdim ki, 4 k bacarıqlarının ə, içərisində olan kommunikasiya bacarığında olan texnikalara aidddir. Aha, deməli kommunikasiya nədir? Kommunikasiya ə, bir var kooperasiya, kooperasiya əməkdaşlıqdır. Kommunikasiya isə ünsiyyətdir. Burada da baxın, öz fikrini dinləyicisinə səmərəli şəkildə, yəni o ünsiyyətdə olduğu şəxsə səmərəli şəkildə çatdıra bilər. Və deyir bunun göstəricisidir, hansı bacarığın göstəricisidir? Təbii ki, bayaq dediyim kimi 4K bacarıqların içərisində olan kommunikasiya bacarığının tərkibinə daxil olan texnikalar, yəni A variantı. Stasiyanı analiz etməkdə fikir yuritmək bacarığı. Yəni analiz nə deməkdir? İncələmək. İncələməklə fikir yuritmək bacarığı. Doğru cavabımız A variantı. Qeyd edim ki, bu 4K bacarıqları 21-ci əsr bacarıqlarının tərkib hissəsindədir. Keçəy növbəti sualım. Dərsinin ilk günündə müəllim şagirdlərə psixoloji test apararaq onların xarakterini öyrənmək istəyir. Bu testdə əsasən şagirdlər gözlərini yumaraq müəllimin dediyi vəziyyəti beynində canlandırmalıdır. Baxın, indi burada deyir ki, bu hansı dərk etmə tipinə sahib olan şagirdləri daha çox cəzb edəcək? Fikir verirsiniz? Gözünü yumur, beynində canlandırır. Gözünü yumur, bir daha deyirəm, gözünü yumursan beynində canlandırırsan. Nə olacaq? Təbii ki, vizual məkan, yəni məkan vizual. Bu tip intellektli şagirdlər, məkan vizual intellektə məxsus olan şagirdlər Gardner nəzəriyinə görə xəyal etmək bacarıqları güclü olur. Gözlərini yumurlar, xəyal edirlər. Nə isə özləri yaxşı bunlardan dizayner olur, yaxşı rəssam olur. Yəni məkan vizual intellekt bu xüsusiyyətləri özündə daşıyır. Hə, deməli doğru cavabımız məkan vizual, yəni A variantı. İkinci növbətdə. Məsələn, baxın müəllimlər, şəxsərarəsi odur ki, insanlar arasında, yəni nitqinsiyyət. Burada insanlar arasında nə söhbət gedir ki, bunu çıxdıq. Son bədən kinestetik odur ki, bədən dili, hərəkət bunda çıxdı. Musiqi ritmik odur ki, musiqi, ritm, melodiya bunda çıxdı. Linqvistik odur ki, danışıq, linqvistika bunda çıxdı. Qaldı bir nənə A variantı. İkinci növbəti sual. Aha, uyğunluğu müəyyən edin. İndividualizm, sosial müqavilə, itaat və cəza. Bu bizim nəzəriyyələrimizin tərkib hissəsidir. İndi gəlin izahatə görə doğru cavabımız nə olacaq? Deməli, anası uşağa yolda tanımadığı adamla danışmamağı tapşırdığı üçün uşaq yolda köməyə ehtiyacı olanı kömək eləmir. Baxın, köməyə ehtiyacı olanı kömək eləmədi. Bu nə olacaq? Anasına qorxdu, eləmədi. Bu olacaq itaat və cəza. 3-ə yazırıq A. Sonra deyir ki, sinif yoldaşı yemək gətirmədiyi üçün uşaq öz yeməyini onunla bölüşdü. Düşündü ki, nə vaxtsa mən də yeməyimi e, gətirməyə bilərəm, o da mənimlə bölüşər. Yəni öz marağı üçün, nə olacaq bu individualizm? Öz marağım üçün iş görürəmsə individualizmdir. Sonra müəllim şagirdlərdən birini cəzalandırır. Bunu görən digər şagird bunun ədalətli olmadığını dedi. Təbii ki, bu da nə olar? Sosial müqavilə. Ədalət sözü varsa, sosial müqavilədir. Doğru cavabımız C. B C A. Gəlin baxaq. B C A, yəni C variantı. 5-ci sualda doğru cavabımız oldu C variantı. Bir daha təkrarlayaram. İndividualizm o deməkdir ki, öz marağım üçün, özüm üçün nəsə edirəm ki, sabah mənə də eləsinlər. <laughs> Bir növ ki, məsəl yaxşılıq etsən desən, sabah mənə də eləyər. Bu individualizmdir. Sosial müqavilə odur ki, burada ədalət prinsipi əsas faktırdır. İtaət və cəza odur ki, məsəl uşaq qorxduğu üçün itait edirsən ki, cəza almayasan, Lord dizə desək. Ona görə doğru cavabımız C di növbəti sualım. Verilmiş məqsədlərə uyğun müvafiq üsulları müəyyən edin. Baxaq, synqvein, karusel, Venn diaqramı, frayer modeli. Gəlin bir-bir uyğunlaşdıraq görək hansı cavabımız uyğun gələcək. Ə, əsas fikri bir neçə sözlə lak lakonika varsa, müəllimlər, yadınıza saxlayın, lakonika varsa synqvein də. Həmçinin klasterdə olardı, amma burada klaster yoxdur axı, mən onu necə götürüm? Doğru cavabımız 1 oldu A. Cinqfein lakonika bax açar söz deyirəmsə lakonika cinqfein də var 1-a keçək bəyə birgə öyrənməni yoldaşlıq yoldaş qiymətləndirməsi karuseldədir bunu yazıram 2-b çünki karuselin solunda bir-nəf bir yoldaşlar bir-birinə fikirlərini oxuyurlar Tanıq vərəqlər karusel formasında sinifi dönür. Yəni hər kəs bir-birinin vərəqinə nəzər yetirir, baxır. Ona görə bu da oldu karusel keçə növbəti. Sözün təhlilinə aparmaq, söz ehtiyatını zənginləşdirmək. Yadınızda saxlayın, söz ehtiyatını zənginləşdirmək Fraier modelidir. Söz ehtiyatı Fraier modelidir. 4-ü olacaq C. Və indi diaqramına gəlin baxaq. Qalır axırıncı D, deyir təhlil etmək, müqayisə. Ümumiyyətlə müqayisə etmə varsa Euler Venn diaqramıdır. Və ya xəttələ sadəcə Venn diaqramı. Bura da olur D. Deməli A B ə, deməli A B T C. Gəlin baxaq A B D C D variantı doğru cavabımız C. Qeyd etdim ki, bu üsullarla bağlı kanalda izah yerləşdirmişəm. Gülşah Həşməova üsullar yaza bilərsiz YouTube-da. Həmçinin də ə, abunə olmaq ən asan versiyadır. Niyə çətindir ki, abunə olun ki, görəsiniz. Keçə növbətə sualımıza Bərabəryanlı üçbucağın üçucaqda yan tərəf 15 sm, oturacaq 24 sm. Bu üçbucağın medianlarının hündürlüklərinin kəsişmə nöqtələri arasında məsafəni müəyyənləşdirin. Baxın bizdən bilin, təfəkkürün taksonomiya növünü soruşur. Mütləq şəkildə bu tip testlər imtahanda qarşınıza çıxa bilər. İstərmək, istərsə sertifikasiya imtahanlarının qaçılmaz sual tipidir. İndi gəlin baxaq. Deyir ki, riyaziyata aid bir şeydirsə, riyaziyyat məğzi varsa, iş gedirsə proseduraldır, yaddınızda saxlayın, prosedural. Burada da nə isə yazırsan da, öyrəndiyini praktikaya tətbiq edirsən də, düzdür, tətbiq etmək olacaq da. Prosedural tətbiq etmək. Bir də başa vişdədirsən, onları desəsə budurca məntiqi təfəkkür. D variantı. Prosedural tətbiq etmək, məntiqi təfəkkür. Doğru cavabımız D. Keçə növbəti suala. Müəllim diaqnostik qiymətləndirmə ilə ə, şagirdlərin bilik və bacarıq səviyyəsini təyin edir, daha sonra tapşırıq və mövzuların çətinlik dərəcəsini, həmçinin hansı şagirdə hansı çətinlik dərəcəsinə uyğun mətn və ya tapşırıq verəcəyini müəyyənləşdirir. Hə, baxın müəllimə, burada müəllim bilavasitə uşaqlara diaqnoz qoydu ki, hansı uşağın başında nə var. Diaqnozu verdi, yəni bildik artıq sinifimdəki şaizlərdə vəziyyət necədir və başladı hamsına differensial yanaşmağa, yəni fərdi şəkildə yanaşmağa. Dey, hamıya bir tapşırığı verməyim ki, gedin edin. Olmaz axı. Sənin sinifində zəif oxuyan uşaq da var, güclü də var. Yə bu hamsını necə almasan axı? Bu olur differensiallaşma A variantı, differensial təlim. Gide növbəti sual. Yəni, dərsini cari planlaşdırması haqqında hansı fikir səhvdir? Aha, baxın məəllimə bizdən səhv istəyir. Gəlin görək səhvimiz nə olacaq. A da deyir ki, dərsinin sonunda şagirdləri hansı bilik və bacarıqla sahib olacaq aydın şəkildə müəyyən etmək. Əlbəttə dərsinin sonunda şagirdlər hansı bilik və bacarığa sahib oldu öyrənirsən. Amma bu da əvvəlcədən planlaşdırmış olursan da, əvvəlcədən planlaşdırırsan ki, sənin sinifdəki şagirdlər nə öyrənəcək. Bu doğrudur. Dərs zamanı istifadə olunacaq. İş forması, iş üsulları qiymətləndirməyə əsasən müəyyən edilir. Xeyr. İş üsulu və forması dərsin məqsədinə uyğun olmalıdır, qiymətləndirməyə yox. Bir daha təkrarlayiram. İş üsulu və forması dərsin məqsədinə uyğun olmalıdır, qiymətləndirməyə yox. Baxın, səhvdir. Elə doğru cavabımız B. Biz də səhfi iş gördük, biz də tapdıq, səhv B-dədir. Çünki iş üsulu və forması dərsin məqsədinə yox, üzr istəmirəm də qiymətləndirməyə yox, dərsin məqsədinə uyğun aparılmalıdır. Əgər bahadır deyək hansı nəticələrdən istifadə etmək? Bəli, əlbəttə, yəni müzaribə anlayışdımı bu əksini tapır. Bu doğrudur. Dərsə məqsədinə uyğun qiymətləndirmə metodu və vasitələməyənmə, əlbəttə, differensiallaşdırmanı tənzimləmək. Bəli, şagirdlərimizə differensial fərdi şəkildə yanaşmağa borcluğuq. Bu da çıxdı. Qaldı bir dənə səf olan B-də. Çünki işi sul və forması dərsə məqsədinə uyğun müəyyən edirsən qiymətləndirməyə? Yox. Keçək sonuncu sualımıza diri təhsil verənin hüququ deyil. Aha, hüquq məsə, hüquq vəzifələri asan formasını demişəm izahlarımda. Hüququ istəsən edərsən, istəməsən etməzsən, amma vəzifəni borclusan, etməlisən. Gəlin baxaq. Hüquqdursa təbii ki, vəzifə olacaq da. Düzdür? Özə təhsil verən kimdir? Biz, müəllimin. Deyir, ixtisas və elmi dərəcəsinin yüksəkbə. Bu nədir? Bu mənim hüququmdur. İstəsəm edirəm, istəsəm eləmərəm. Məcbur eləmir heç mənə elmi dərəcəvi yüksəlt. <laughs> ya bu mənim hüququmdur, sərbəst seçim. Bunu çıxdıq. Şərəf və əlaqətə hörmətlə yaşamağı tələb etmir. Əlbəttə, yəni biz özümüzə hörmət edəcəyik, qarşımızdakı insana da bizə hörmət edəcək. Beləcə yəni bu bizim hüququmuzdur. Bunu borcu deyil kimsə etməyə. Sən edəcəksən, sənə də edəcəklər. Sonra əlavə məşğulluq etməyə. Bu artıq sənin vəzifəndir, borcundur, etməlisən. Sadəcə 45 dəqiqə ilə yetinməməlisən. Bu artıq hə bu sənin borcundur, bu vəzifədir. Elə bizə deyir hüquq deyil? Bəli, bu hüquq deyil, bu vəzifədir. Professor deyir ki, təhsil prosesinin təşkilində və idarə olunmasında iştirak etmək, bəli bu şərh hüququnda istəsən, dərsin istəməsinə eləməsin. Yeni ixtisas almaq, bu da sənin hüququnda istəsən, dərsin istəməsinə etməməsin. Doğru cavabımız C. Əlavə məşğələlər keçmək. Bu oldu mənim vəzifəm, borcum, etməliyəm. Yəni 45 dəqiqəyə nə yetinməməli. Yəni biraz kənara çıxmalıyam. Doğru cavabımız C. Bu da bizim testlərimizin izahı. Ümid edirəm ki, nələr söylənə bilirsənsiz, çalışıram hər gün sizlər üçün bir-birindən gözəl, rəngarəng hətestlərimi -rəng. sizlə bölüşüm ki, imtahanda hansı sitasiyalarla qarşılaşa bilərsiniz və ən azından nələrsə bəlkə də sizə kömək olar. Mən sizdə bu izahları bol-bol görmək istəsənizsə, siz də öhdəvizə düşənə əziyyətə bir növ qiymət vermək mahiyyətli izahları paylaşın yoldaşlarla statusunuzda, həmçinin WhatsApp qruplarında. Bundan da əlavə, xoş olursa bəyənin, dəyərlı şərhlərinizdə sonda qeyd etməyi unutmayın. Əgər sistemli dərslərimizə də qoşulmaq istəsəniz, gecə olmadan son qrupumuzdur. 055 280 59 24 nömrəsində əlaqə saxlayaraq yeni açılan qruplarımıza qeydiyyat ata bilərsiniz. Sağ olun, salamat qalın. Növbəti izahlarda görüşməyə ümidilə.